Конечно же, тот факт, что Əlbəttə ki, o faktı söyləmək kifayətdir ki, seçkilərdə 80%-dən çox səs toplamaq yüksək nəticə əldə etməklə bərabər xalqın İlham Əliyevə olan möhtəşəm dəstəyinin nümayişidir. Buradan da o nəticəyə gəlmək olur ki, əvvəlki prezidentliyi dövründə İlham Əliyev öz xalqına olduqca layiqli xidmət edib ki, xalq da əvəzində onu yüksək səs verməklə prezident görmək istəyir və bu olduqca vacib faktordur. Ona görə də mən İnquşetiya Respublikasının rəhbəri Yunus bəy Yevkurovun adından Azərbaycan xalqını ən xoş səmimi arzularımı çatdıraraq və əlbəttə ki, İlham Əliyevin növbəti dəfə Azərbaycan Respublikasının prezidenti seçilməsi münasibəti ilə səmimi qəlbdən İnquşetiyada yaşayan xalqlar adından təbrik edirik. Mən şəxsən öz adımdan, bütün İnquşetiyada yaşayan Azərbaycan nümayəndələrinin adından, hər birinin adından prezidenti təbrik edirəm və bilirəm ki, bizim prezidentimiz xalqına canı yanan, xalqını sevən bir prezidentdir. Və ona da əminəm ki, Azərbaycan xalqını prezident ancaq xoş günlərə və xoş gələcəyə dəvət edir və çalışır ki, Azərbaycan xalqı xoş yaşasın, firavan yaşasın. Əvvəllər Çeçen İnquş Muxtar Respublikasının tərkibində olan, lakin keçən əsrin 90-cı illərində Çeçenlərdən ayrılaraq sadəcə İnquş Muxtar Respublikası adlanan bu diyarda əhalinin əksəriyyəti müsəlmanlardan ibarətdir. Bu respublikada 3000-ə yaxın soydaşımız yaşayır. Əsas yaşayış məskənləri isə Maqas, Nazıran, Qarabulaq və Maldobek şəhərlərdir. İnquşetiyada yaşayan soydaşlarımıza gəlincə, onlar bu diyarda artıq buranın sakinlərinə qaniyyət qarışıblar. Burada yaşayan soydaşlarımızın yaratdığı diaspor cəmiyyətinin üzvləri İnquşetiya rəsmiləri ilə sıx əməkdaşlıq qurublar. Diaspor cəmiyyətimizin üzvlərinin İnquş Respublikasının rəsmi nümayəndələri ilə olan münasibətlərinə bizim çəkiliş qrupumuzun üzvləri də şahid olublar. Qeyd etmək yerinə düşər ki, İnquşetiya Respublikası Millətlərarası Münasibətlər, Mətbuat və İnformasiya Naziri Ulan Yevloyevlə daimi isti münasibət quran diaspor nümayəndələrimizin bu nazirliyin bütün layihələrində iştirak edirlər. Bizimlə söhbətində Nazir Ulan Yevloyev Azərbaycan diasporunun nümayəndələrinin fəaliyyətindən razılıqlarını dilə gətirdi. Burada soydaşlarımız müxtəlif peşələrdə çalışırlar. Respublikada prezident seçkiləri oldu və xalqımız düzgün seçim edərək Prezidentimiz İlham Əliyevə səs verdi. Mən buna sevindim. Elşən Əliyev isə İnquşetiyada 9 aya yaxındır ki, yaşamasına baxmayaraq, artıq bir idman mütəxəssisi kimi İnquşetiyada ad çıxarıb. Qeyd edək ki, Elşən Nazıran şəhərində idman gimnastikası bölməsi açaraq, burada az yaşlı uşaqlara dərs keçir. Aytas Mürsəlova, Kənan İsayev, Dünya TV.